Halleluya. Biz neyden danışırıq? Biz ölməzlikdən danışırıq. Biz çürüməzlikdən danışırıq. Biz ölməzlik və çürüməzliyi bədənlərimizə artıq geyməyimizdən danışırıq. Biz ölməzliyi və çürüməzliyi araşdırırıq və biz bundan utanmırıq. Nə utanmırıq, nə də qorxmuruq. Biz çəkinmirik. Əsmər xanım, siz də Telegrama keçə bilərsiniz. Əgər keçə bilsəniz, yaxşı olar. Kim keçə bilirsə, yaxşı olsun. Burada yerə açıb açaqda. Halleluya. Keçə bilməyən zərər yoxdur, qalsın burada. Halleluya. Biz ölməzlikdən və çürüməzlikdən, biz çürüməzliyin, artıq ölməzliyi və çürüməzliyi dadmaqdan, yəni meditasiyadan danışırıq. Biz bu keçən həftə, bugün 5-ci həftədir bu barədə danışırıq və bugün sonuncudur. Və sonunda çörək bölmə edəcəyik. Hər biriniz özünüzə çörək hazırlayın, şərab hazırlayın ki, sonra vaxt itirməyək. Biz danışdıq ki, mən bəs Rəbbin bədənini olduğumu özüm hiss edirəmmi? Biz hiss etməliyik. Biz Rəbbin bədəni olduğumuzu hiss etməliyik. Sən özünə sual verməlisən ki, mən bunu yaşayırammı? Mən Rəbbin bədəni olmağımı yaşayırammı? Və biz bunu çörək bölməni qəbul etməkdən qabaq artıq biz bunu anlamalıyıq, hiss etməliyik. Çünki İsa dedi, sonra çörək bölməni qəbul etdi. İsa dedi, sonra elədi çörək bölməni. Ona görə də sənə də mütləq lazımdır ki, sən çörək bölməni etməzdən qabaq, sən artıq bunu hiss edəsən, sən artıq bunu yaşayasan, sən artıq bunu biləsən. Amin, halleluya. Rəbbə şükürlər olub artıq, Rəbbin uca adına. Halleluya, halleluya, halleluya. Və bu günlərin biz keçirik 5-ci günə, 5-ci həftəyə artıq, 5-ci bazar gününə. Və mən sual vermək istəyirəm, çörək bölmə nə üçündür? Cavab vermə, sadəcə deyirəm ki, çörək bölmə nə üçündür? Bilirsən, bizim bədənlərimiz, mən sənə xahiş edirəm, son dərəcə diqqətli ol ki, sənə nəsə çatsın. Bizim bədənlərimiz, bədən həyat verən ruhun məhəbbətinin təzahürünə çevrilmək istəyir. Bizim bədənimiz həyat verən ruhun məhəbbətinin təzahürü olmaq istəyir. Yəni ki, necə ki, İsa'nın bədəni həyat verən ruhun təzahürü oldu. Həyat verən ruhda o ölməzliyə və çürməzliyə çevrildi. Eləcə də sənin də bədənin elədir. Sən ölmək istəmirsən, sən torpağa qarışmaq istəmirsən və bu, onun, sənin bədəninin bu enerji sistemidir. Onun qidalanmasıdır, yemək yeməsidir yəni. Təkcə fiziki yeməkdən getmir. Ona görə də Rəbbin bədəni haqqında düşünmək, o vaxt ki biz çörək bölmədə Rəbbin bədəni haqqında düşünürük. Rəbbin bədəni haqqında düşünün. Biz Rəbbin bədəni haqqında düşünürük. Biz onu hiss etməliyik, biz onu görməliyik. Burada kimsə var, mikrofonu açıqdır, videosu bağlıdır. Xahiş edirəm, videonu yandır, amma mikrofonu söndür, oradan səs düşürmür. Halleluya. Bəlkə Reyhan nənədir, deyəsən videonu saxlayıb, səsi verir. Yəni, Rəbbin bədəni haqqında düşünmək, bədəninizi çürümək, hesab etmək deməkdir. Əgər sən çörək bölmədə, mən anlayırsınız, sən çörək bölmədə Rəbbin bədəni haqqında düşünürsənsə, sən başlayırsan düşünməyə ki, mənim bədənim çürüməzdir. Mən bədənimi çürüməz hesab edirəm, ona görə də mən çürüməz bədən haqqında düşünürəm. Mən çürüməz, ölməz bədən haqqında düşünürəm. Niyə? Çünki mənim Rəbbim çürüməz, ölməzdir. Mən də, əgər sən düşünürsənsə, belə düşünürsənsə, sən deməli artıq başlamışsan düşünməyə ki, mikrofonu söndürün, xahiş edirəm, təzə gələnlər, açsın. Və bu çörək bölməni yeməkdən əvvəl edilməlidir. Biz çörək bölməni etməzdən qabaq, Rəbbin qanını içməzdən qabaq, biz bu barədə düşünməliyik. Həvari Pavel nə deyir? Əgər deyir, sən Məsihin çürüməz və izzətli bədəni kimi düşünməsən,
Yəni o sözündən belə çıxır ki, sən özün, öz bədənin haqqında, özün haqqında İsa'nın çürüməz və izzətli bədəni kimi düşünməsən, öz bədəninin üzərində, yəni meditasiya etməsən, sən xəstələnəcəksən və öləcəksən. Ona görə də çörək bölməni qəbul edərkən, əslində biz şuurlu şəkildə bu vəziyyəti, bu fenomeni yetişdiririk özümüzdə. Başa düşürsən? Belə bir ikinci növ bədəni, dirilmə bədənini yaradırıq. Çünki o yazır ki, öz üzərinə mühakimə gətirir. Kim ki deyir bədəninə bunu düşünməz tərzə edirsə, özlərinə mühakimə gətirir. Mühakimə nədir? Kilsədə bizə necə öyrədiblər? Kilsədə öyrədiblər ki, Allah mühakimə edəcək və cəhənnəmə göndərəcək, günahı varsa, yoxsa cənnətə göndərəcək. Yəni, insanın Allahdan əbədi olaraq ayrılması, yəni, bu insanın ədalətin özünə məxsus bir hissəsi var. Yəni, Allah ədalətlə davranacaq. Xeyr, mühakimə etmək. Amma bu özü elə ayrılıq deməkdir. Amma burada nə yazılıb? Yazılıb ki, bu mühakiməni sən özün yeyib içirsən. Allah, bax, qulaq as diqqətlə. Allah səni mühakimə etmir. Sən öz bədənin haqqında düşünməyib yeyib içəndə, sən özün özünə mühakiməni yeyib içirsən. Özün bu mühakiməni yeyib içirsən. Anlayırsınız məni? Aleluya. Sən hava özünü mühakimə edirsən. O vaxt ki, öz bədənin haqqında düşünməmiş yiyəndə, düşünməmiş içəndə Rəbbin qanını və bədənini. Çünki mühakimə bu öz elə ayrılıqdır. Mühakimə özü ayrılıqdır. Mühakimə edirsənsə, yəni özünü ayırırsan Allahdan. Sən özünü mühakimə edirsənsə, ayrılırsan Allahdan. Yəni sən özünü mühakimə edəndə, sən özünü, öz mühakiməni yeyib içirsən. Sən özünü Məsihin bədənindən, onun çürüməzliyindən, onun dirilənməsindən şuurlu şəkildə ayrılırsan. Və sən bu bədəndə yaşamırsan. Sən dəyərsiz qul kimi, mahiyyət bunu, sən elə bir ki, o qul ki, ağasına oxşamayan qula bənzəyirsən. Sən mahiyyətcə bunu edirsən, öz dəyərində yazıdan demək istəyirəm. Bunu mən hatırlamaq istedim. Belə birinci fəsil 6-7 bu hər şeydə hatırlamaq. Çünki bu çəndə düşüncəsinin dördüncü hissəsidir. Necə gəlib çıxdır. Təkrar edirəm. Birinci hissə nədir? Biz özümüzü və Məsihi bir bədən kimi çürüməz olaraq düşünürük. Çörək bölmədən qabaq. Bədənin bütün imkanları ilə nəzərdən keçiririk. Biz bütün bədənin bütün imkanlarını gözümüzün qabağına gətiririk, nəzərdən keçiririk. Nəyə görə lazımdır? Nə ehtiyac var bunu? Ona görə ki, biz çürüməz olaraq düşünərək, bədənin bütün imkanlarını nəzərdən keçirdərək, biz nəinki xəstəliyi və ölümü qovuruq, həm də onun fövqəladə funksiyalarını özümüzdən azad edirik. Və ilahinin ölməz və çürüməz fövqəladə funksiyaları bizim bədənimizdə özünü göstərməyə başlayır. Anlayırsan məni? Əli qaldı görüm, anlayırsan məni? Nə baş verir çörək bölmədə? Aleluya! Sən çörək bölmədə özün haqqında düşünəndə bu zaman nəinki xəstəlik və ölüm qaçır səndən, həm də
onun fövqəladə funksiyaları da özünü göstərir. Bu birincisidir. Nə baş verir səninlə? Özümüzün və Məsihi bir bədən kimi, çürümez bədən kimi görəndə, özümüzü bir bədən olarak görəndə bax, birinci bu baş verir. İkinci, Saira. İkinci, biz özümüzü sınayırıq. Yəni, təcrübəyə şuurlu vəziyyətdə yanaşırıq. Eyşən dedi, mən də bunu eləyim, yox. Kimsə kilsədə pastor dedi, mən də bunu eləyim, sonra nəsə olacaq, yox. Sən şuurlu şəkildə buna yanaşırsan, düşüncəli şəkildə fikirləşərək, bu ikincidir. Üçüncüsü isə mühakimədən, yəni ayrılıqdan çəkinirik biz. Biz mühakimə etmirik özümüzü. Yəni sən özün bədəninin barəsində düşünmürsənsə, sən özünü mühakimə etmiş olursan. Sən öz bədənin barəsində şuurlu dərəcədə fikir etmirsən ki, sənin bədənin Allahın bədənidir, sənin bədənində Allah yaşayır, sənin bədənin Allahın məbədidir yazıldığı kimi, sən öz bədəndən mühakimə gətirirsən və onu öz bədəni yemiş olursan, yəni mühakiməli bədəni. Amma biz isə çörək bölmədə hansı bədəni yeyirik? Kamil bədəni. Rəbbin kamil bədənini biz qəbul edirik. Üçüncü budur. Biz mühakimədən ayrıldıqda, yəni günah etmək özünü şuurlu şəkildə ayırmaqdır. Biz çəkinirik bundan. Biz yalnız ancaq bizi birləşdirən, ünsiyyətə malik olan və bizi təcrübədən ayırmayan şeylər haqqında düşünürük. Biz o şeyler hakkında düşünürük ki, o bizi birleştirir, o bizi ayırmır. Ve ben istəyirəm ki, mən haqqında təkrar edəcəm. Denən, mən təkcə bilik deyil. Denən arxamda, denən, mən təkcə bilik deyil. Təcrübə istəyirəm. Və bunun üçün meditasiya edirəm. Xəstəliklər, ölüm yox olsun və bədənimin qabiliyyətləri özünü göstərsin. Amin. Elçin, eşidirsən məni? Zəminə xanım deyir, eşitmirəm. Elçin, amin, yaxşı eşidilir. Zəminə xanım çıxdı, yəqin onu deyir. Halleluya, halleluya. Yəni biz təkcə biliklə məşğul deyilik. Biz təcrübə istəyirik. Amin. Buraya yığılanlar kilsədə oturub bilik öyrənmək istəyənlər deyil. Kim bilik bilmək istəyirsə, ancaq öyrənmək istəyirsə, geçsin kilsəyə, bura gəlməsin. Biz burada təcrübə istəyirik. Biz real hərəkət istəyirik. Biz real şahidçilik istəyirik. Şahidçilik istəmirik ki, mən dua elədim, kimsə sağaldı. Şahidçilik istəyirik ki, mən insanla söhbət elədim, insan anladı ki, onun şəfası üçün dua eləmək lazım deyil. Onun düşüncəsi dəyişməlidir ki, o şəfalıqdır. Amin. Biz şəfa üçün dua etmirik. Mən insanlara şəfa üçün dua etmirəm. Mən insanlara öyrədirəm ki, sən düşüncəni dəyir. Onun yaralarıyla sən şəfalısan. Bir adamlar el qoyurlar, nə bilim, yığıncaqlar keçirdirlər kilsələrdə. İblisdən azad edirlər. Bəli, deyə bilərsən ki, bəs sən də iblisdən azad edirsən axı. Mən gedirəm, kilsənin divarlarından çıxıb bu dünyada bunu edirəm. Kilsənin içində bu təlimi keçmirəm. Sən kilsənin içinə gələn adamı öyrət ki, o azaddır. Çünki sən onu dua eləsən, o azad olacaq. Geçəcək yarım saatdan sonra gənə problem başlayacaq. Döngəni dönən kimi, Türklər nətər deyir? Köşəni dönən kimi, yenə bir başqa növbəti problemlə qarşılaşdırsan. Ona görə sən heç vaxtı mənə xəbər göndərmə ki, mənim üçün dua elə, sən kilsənin özüsən. Sən
Başta düşünməyə ki, səninlə ancaq xeyirdağı baş verə bilər, çünki sən xeyirdalısan. Aleluya. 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 Rəbbin adına izzət olub artıq. Amin. Və ona görə də biz təkcə bilik istəmirik. Biz təcrübə istəyirik. Və bunun üçün biz meditasiya edirik. Yəni öz bədənlərimiz haqqında düşünürük. Necə ki İsa dedi ki, bunu çörək yeməzdən, çörək bölmədən qabaq öz bədənləriniz haqqında düşünün. Sonra da deyir ki, bədənləriniz haqqında düşünmürsünüz. Buna görə də zəifsiniz, xəstəsiniz, bir çoxları ölüb. Tam açılırsa şəkil. Şəkil açılırsa mənim danışmaqda çörək bölmənin şəkili. Amin. Yəni təkcə biz özümüz deyil, bütün bəşəriyyəti bir vahid, əzəmətli bədən kimi düşündüyümüz anda, bütün bəşəri öz bədənin kimi gördüyün anda, çürümez bədenin birləşməsi bu hər şeydən əvvəl bu sevgi meditasiyasıdır, məhəbbət meditasiyasıdır. Sən məhəbbət barəsində düşünürsən, sevgi barəsində düşünürsən. Mən ayət 4-cünü demək istəyirəm. 4-cü nədir? Meditasiya sizin artıq baş vermiş ölümünüzün şuurunu əhatə edir. Sizin ölümünüz baş verib artıq. Çünki biz inanırıq ki, biz həmişə Rəbb İsa Məsihin ölümünü bədənimizdə daşıyırıq. Başa düşürsən, burada hər şey ağıllaydı. Və meditasiyada biz baş vermiş ölüm barəsində düşünürük. Bütün şuurumuzu əhatə edir onun baş vermiş ölümü çağırmaq. Ki biz onun sen yoksa da miras bilim öğreten ve sen sizin öldüğünüzün dərk edilməsi nə deməkdir? Bu deməkdir ki, artıq çətin elə bir ki, uşaqlığınıza, o keçmişdə çətin uşaqlığınıza və yaxud da o keçmişdə olan imanınıza baş vurmaq, onunla mübarizə aparmaq üçün məsləhətlər aparmağa, nə bilim, necə onunla vuruşun, necə ona qalib gəlin, bu şeylərə ehtiyac yoxdur ki, mən necə ölüb, sən burada, mən bax bir dəqiqə, burada nə qoyur, Aleluya. Aleluya. Bunu da söndürdüm. Hocam söyleme söndürdüm. Attı hamı çıxdı. Hamı attı. O bizə kifayət xanı buladı. O, haleluya. Haleluya. Kifayət xanımı işləyirsiniz məni? O, haleluya. O. Papam.
Onda keçin WhatsApp-a. Cəmrə xanım, indi eşitirsiniz?